Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın əməkdar artisti Novruz Qartal vəfat edib. Bu barədə Akademik Musiqili Teatrın əməkdaşı Əjdər Dadaşov məlumat verib. Qeyd edək ki, Novruz Yaqubovlu 1947-ci ildə anadan olub. Əliyev əmək fəaliyyətinə 1965-ci ildə Texniki Təchizat İdarəsində fəhləlikdən başlayıb. 1966-cı ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsinə daxil olub. 1967-ci ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında çalışıb. Çalışdığı illərdə Novruz Əliyev özünü epizodik və əsas rolların bacarıqlı ifaçısı kimi göstərib. Azərbaycan dramaturqlarının eləcə də xarici ölkə yazıçılarının əsərlərində onlarla yadda qalan sürətlər yaradıb. Onun Toy Kimindir'de Qoşun Durnada Dursun, Hicranda Balami, Lənət Şeytanada İsrafil, Özünüz Bilərikdə İbişov, Milyonçunun Dilənçi Oğlunda Xidmətçi, Sevindik Qız Axtarıda Tələbə Nənəmin, Şahlıq Quşunda Qədim Qədimoviç və başqa rolları tamaşaçıların dərin rəğbətini qazanıb. 1989-cu ildə Bakı Bələdiyyə Tənqid Təbliğ Teatrına dəvət alan aktyor burada da yüksək peşəkarlığı, zəhmətkeşliyi və intizamlılığı ilə fərqlənib. Bu dövrdə Novruz Qartal adı ilə tanınan Əliyev müntəzəm olaraq cəbhə bölgələrində, səngərlərdə, hərbi hissələrdə, qospitallarda maraqlı proqramlarla çıxışlar edib, dəfələrlə fəxri fərmanlarla təltif edilib. 1996-cı ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında fəaliyyətini yenidən davam etdirən Əliyevin yaradıcılığında yeni obrazlar silsiləsi yarandı. 92 dəqiqə gülüşdə xəstə 10 min dollarlıq keyfdə dayıoğlu Hərənin öz ulduzunda Kələntər, Dəli Dünyada Tıntın Əsəd olmaz, bu olsunda Məşədi Qəzənfər, Bankir Adaxlıda Dilənçilər Padşahı, Əlin Cibində olsunda Dilənçi Məhəbbət oyununda Daşdəmirov, Volqalı Canında Müqəddəsov, Şeytanın Yübileyidə Şirvan Kələkbazlarda Əli Paşa.